Salam dəyərlən vətənlər, salam Azərbaycan xalqı və Məs Pas TV-ni izləyən hər kəs, Allahın salamı olsun. Təcili bir məlumatı sizlərin nəzərinizə çatdırıram ki, əgər, əgər, əgər bu gün Azərbaycanda, yəni dünən gecədən başlayan atəş, atışma nəticəsində, müharibə mi deyək ona? Müharibə nəticəsində əgər bir generalımız şahid olubsa bir papalkovnikimiz şahid olubsa iki mayorumuz şahid olubsa bir anlıq oturaq fikirləşək ki nə qədər əsgər şəhid olub. Deməli bütün bunların hamısının arxasında baş qərargah rəisi Nəcəmdin Sadıxov dayanır. Nəyə görə Nəcəmdin Sadıxov dayanır? Nəyə görə Nəcəmdin Sadıxov dayanır? Hə Süleyman, bilirsiz nəyə? Çünki Nəcəmdin Sadıxov Ermənlər tərəfə koordinatları ötürən yeganə adamdır. Niyə? Çünki Nəcəmdin Sadıxovun qardaşı Ermənistanda da Ermənistanda da qərarçah rəisidir. Belə deyim, iki qardaş. Bir Ermənistanda qərarçah rəisidir, bir Azərbaycan da qərarçah rəisi rəisidir. Nəzəməddin Sadıxov qardaşıq əli ilə, qardaşının əli ilə, qardaşının vasitəsi ilə Azərbaycanda bütün koordinatları ötürür. Ermənistana, Ermənistana. O zaman Ermənlər sakit dayanır. Tam tərsində bir hadisə baş verəndə isə ordan burə ötürür. Təcəssüflər olsun ki, Bu gün Erməni koordinatlarını, Ermənistanınca Ermənistan koordinatlarını Azərbaycana örtürən Nəcmiəddin Sadıxovun qardaşı səhv koordinatlar vermişdir. Azərbaycan tərəfi atışma nəticəsində Erməni tərəfə veri, verilmiş koordinatı vurmuş və nəticədə Ermənistanın boş-boş hansısa tankları mı, nələri mi, nələrimi məhv edilib dağılmışdır. Amma Nəcmiəddin Sadıxovun qardaşı Azərbaycanın, Azərbaycanın koordinatlarını vermişdir və Ermənlər vurduqda Azərbaycan tərəfi həmin koordinatlarda. Onda şəhid olan generallarımız, generalımız, polkovnikimiz, mayorlarımız və əskərlərimiz şəhid olmuşdur. Dəyərli vətənlər, dəyərli Azərbaycan xalqı, güclü ordumuz var, güclü xalqımız var, qeyrətli Azərbaycanımız var, amma içimizdə Necməddin Sadıxov kimi şərəfsiz, vicdansız ajanlar, casuslar və böyük bir şəbəkə var. Hacı ki koordinatları ermənlərə satır və nəticəyə etibarı ilə Azərbaycan çox sayda itki verir. Ona görə təcili, cəz şəklində Necməddin Sadıxov və əli olan bütün hər kəs vətənə xə xəyanət ittihamı ilə cinayətə təqsilməli və həmen-həmen-həmen həbs edilməlidir. Pas TV-ə abunə olun, növbəti məlumatları cəbhədən gözləyin. Sağ olun.